Həcc zamanı 570-dən çox zəvvar ölüb. Ölənlər arasında 4 rusiyalı, 1 kişi və 3 qadın da var. Onların elə Məkkədə dəfn olunacaqları gözlənilir. Məlumata görə, Səudiyyə Ərəbistanında həcc zamanı ölənlərdən 323-ü Misir, azı 60-ı isə İordaniya vətəndaşıdır. Basabasta ölümcül xəsarət alan bir nəfər istisna olmaqla onların hamısının istidən öldüyü bildirilib. Bu sayda ölüm qeydiyyatsız zəvvarların çoxluğu ilə əlaqədardır. Onların gəlişi düşərgələr də xaosa səbəb olub. Misrin bir rəsmisinin sözlərinə görə zəvvarlar uzun müddət yeməksiz, susuz və kondisionersiz qalıb. Sığınacaq yeri olmadığı üçün ölüb. Qeyd edək ki, Səudiyyə Ərəbistanın Milli Meteorologiya Mərkəzi bu il Məkkədəki termometrin müsbət 53 dərəcəyə çatdığını bildirib.